Müharibe başa çatandan sonra ilk olarak elə düşünmüyorlardı ki, ordunun bir qismi daimi dislokasiya yerlerine çekilecek, düşmənlə üzbəüz qalan hissələr işğaldan azad olunmuş ərazilərdə yerleştirilecek ve ümumi olarak silahlı qüvvələr maddi texniki bazanın yaxşılaşdırılması, şəxsiyyətin ştat vahidi üzrə komplektləşdirilməsi işlerini görəcək. Lakin silahlı qüvvələr daim döyüşə hazır olduğunu bir daha bir ruza verdi. Prezident Ali Başkomandan İlham Əliyevin təsdiq etdiyi plana görə ordumuzun müxtəlif qoşun və qüvvə növləri əməliyyat taktiki təlimlərinə cəlb edilib. 44 günlük müharibədən sonra təsdiq olunmuş hazırlıq planında gecikmələr yoxdur. Müdafiə Nazirliyinin rəhbərliyi ilə təlimlərə böyük qüvvələr cəlb edilib. 10 minə dək şəxsiyyət, tank, zirehli transportör və piyadaların döyüş maşınları daxil olmaqla 100 ədək zirehli və təkərli texnika, 30 ədək hücum təyyarələri və döyüş helikopterləri ilə paralel 200 ədək müxtəlif kalibrli və təyinatlı raket artilleri sistemləri, minatanlar təlim zamanı qarşılarına qoyulan tapşırıqları yerinə yetirməlidir. Eləcə də 44 günlük müharibədə özünü çox yaxşı göstərmiş xüsusi təyinatlı qüvvələr və pilotsuz uçuş aparatları da təlimlərdə iştirak edəcək. Təlimlər dağlı, meşəli və çətin relyefli poligonlarda keçiriləcək. Bununla da bu tip ərazilərdə qoşunların idarə olunması, döyüşə hazır vəziyyətə gətirilməsi və təkrar qruplaşma elementləri həyata keçiriləcək. Bu tip hazırlıqlar ordunun çətin relyefi olan ərazilərdə daha mobil hərəkət etməsi, qruplaşması və düşmənə müxtəlif istiqamətlərdən zərbə endirməsi imkanlarını yüksək həddə qaldırır. Raket və artilleriya qoşunları, aviasiya, xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsi təlimlərin əsas istiqamətlərindəndir. Vətən müharibəsində qazanılan döyüş təcrübəsini nəzərə alan qoşun növləri, terror qrupları və qanunsuz silahlı qruplaşmalar ilə mübarizə və antiterror əməliyyatları üzrə tapşırıqlara da xüsusi fikir verəcək. İlk baxışdan bu tip adi xəbərin arxasında müəyyən məqamlar var. Silahlı qüvvələrin döyüşdən yenicə çıxmasına baxmayaraq, əsas məqsədlərdən biri müharibədə əldə etdiyi yenilik və təcrübəni möhkəmləndirməkdir. Dəfələrlə səslənən bir məqamı yaddan çıxarmaq olmaz. Döyüş zamanı ordumuz elə yeniliklərə əl atıb ki, onlar yalnız hərbi dərsliklərdə öz əksini tapa bilər. Bu yeniliklər artıq təlimlərdə praktik olaraq həyata keçiriləcək və çatışmazlıqlar varsa belə, onlar təlimlər araşdırılarkən aradan qaldırılacaq. Eləcə də silahlı qüvvələrin növləri arasında qarşılıqlı əlaqələrin ideal işləməsinin vacibliyi özünü Qarabağ müharibəsində bir daha göstərdi. Yeni nəsil hərbi əməliyyatlarının əsasını elə bu təşkil edir. Bütün qoşun növləri arasında sıx əlavə və birlikdə döyüşmək bacarığı. Bəli, Qarabağda müharibə bitib, amma istisna etmək olmaz ki, ermənilərin yaşadıkları ərazilərdə hələ də silahlı birləşmələr gizlənir. Düşmənin revanşist ideyalarını və qeyri-stabil vəziyyətini nəzərə alsaq, ordumuz yeni əməliyyatlara daim hazır olmalıdır. Bu artıq anti-terror əməliyyatlarıdır. Ermənilərin Qarabağ ərazisində yerləşən qanunsuz silahlı birləşmələrinin hər hansı təxribatının qarşısını almaq, Qarabağ müharibəsindəki iri miqyaslı hərbi əməliyyatlar deyil. Tam başqa tip əməliyyatların aparılmasını tələb edə bilər. Nəzərə alsaq ki, ordumuz belə antiterror əməliyyatı zamanı kiçik qruplara qarşı döyüşməli və zərgər dəqiqliyi ilə zərbələr endirməlidir. Eləcə də bu əməliyyatlar özündə sürət, mobillik, çevik mövqe dəyişmə amillərini də ehtiva edir. Dilitantların fikirləşdiyi kimi tanklar artıq öz ömrünü başa vurub və hər şey dron həll edir fikri də bu təlimlərdə məhv ediləcək. Məhz mümkün antiterror əməliyyatı zamanı zirehli texnikanın vacibliyini mütəxəssislər istisna etmir. Əksinə, hər növ texnikadan daha peşəkar istifadə etmə və itkiləri minimuma endirmə. Eləcə də zirehli texnika kimi klassik silahlanma ilə dron kimi yüksək texnoloji silahların sintezi təlimlərdə bir daha yoxlamadan keçiriləcək. Nəzərə alaq ki, ordu durmadan ən müasir silahları alır. Deməli, mümkün antiterror əməliyyatları zamanı Azərbaycan ordusu daha yeni taktika və silah sistemlərindən istifadə edəcək. Səbəbi isə sadədir. Düşmən də bizim taktikanı analiz edir və bizə qarşı əks variantlardan istifadə edə bilər. Dağlıq ərazilərdə antiterror əməliyyatının aparılması asan deyil. Bu səbəbdən ordumuz çətin relyefli ərazilərdə dərs keçir. Hətta tankların dağlarda istifadəsini görsək belə təəccüblənməyə dəyməz. Bir qayda olaraq, silahlı qüvvələrimiz mümkün olmayanı reallığa çevirmək üzrə ixtisaslaşır. Dəmir yumruğun dəmir hissəsini təşkil edən silahlı qüvvələrimizin yeni təlimləri də məhz buna hesablanır. Baş verə biləcək istənilən təxribatın qarşısını bir dəfəlik almaq. Necə deyərlər, sülh istəyirsənsə müharibəyə hazır ol.